Böyle bir fontan. Aşağı düş. Böyle bir yasıllı güllek mi diye bunun hazırda işlek olmayan fontan var. Burada balaca dostlarımız soğukka verir. Sesler götürüp aləmi. Çiftlerim dediler. Biz böyle şeylerin Florensia'da ikinci günümüz devam edir. Gardan Baboli, yani Baboli bağçasındayıq. Bağça bu uşaq bağçasının mənasındayıq. Yəni köklü dəli ağaçlıq mənasında. Buradan həqiqətən Florensiyanın gözəl mənzərəsi asılır. Burada balaca dostlarımız soğukka verir. Səslər götürüb aləmi. Florensiyanın bütün demək olar görürük. Biz harda Soğukların yanında qalırıq. Dağlara doğru yaşayış məskənləri irəliləyir. Garden Baboli. Florensiya gələn zaman mütləq gəlməli olan yerdir. Burada böyle su şırıltısı, şelale deməyə nəsə ona oxşar bir şey var. Müəyyən yerləri bu bağın bağlıdır. Biz gəzirik. Ja, bij ons in de buurt heb je allemaal van die roze. Ja, mooi. Excuse me. Thank you. Burada. Yox, bu ətirsizdir. Bundan. Bu da ətirsizdir. Amma Florensiyanın öz küçələrindən, bəzi küçələrindən gözəl gül ətri gəlirdi. Bu həmçinin Murano adasında belə idi. Deyim ki, yəni düşünürəm Florensiya üçün 1-2 gün azdır. Bu katedraldır. Gördüyümüz kimi orada dağların başında belə yaşayış məskənləri var. Düşünürəm nə vaxtsa bu 3-4 şəhərə hərəsi üçün 2 həftə vaxt ayırıb gəlib yaşayaram, gündəlik olaraq gəzərəm. Çox gözəldir. Bura gələn insanlar möhtəşəmliyin qarşısında təəccüblə baxırlar. Həqiqətən çox füsunkardır. Havanın yüngüllüyü insanı rahatladır. Hər yerində bu cümləyə rastlaşılır. Don't touch flowers or fruits. Gününüz xoş olsun. Bayramınız mübarək bu arada. Təşəkkür edirəm. Çox sağ olun. Təşəkkür edirəm. Gününüz xoş. Həmişə belə gözəl günlər yaşayasınız. Bunları Azərbaycandan yoldaşlarla orada gördük. Narazılıqları olar deyə video salmıram. Axır ki bu bir həftə ərzində həm yerlərimizə gördük. Xoş təəssürat idi. Sağ olsun mənə. Püssə verdilər və badam verdilər. Bizə bu püssə badamı yedik. İstəsəz ikinizin bircə şəklini çəkə bilərəm. Bəli. Çox superdir. Florensiya mənzərəsinə daha gözəl olar. Problem deyil. Azərbaycanlı dostlarımızın da şəkil və videolarını çəkdik. Adlı yoldaş idi. Həqiqətən sevindirici haldır ki, Florensiyada Azərbaycanlı şəxslərlə tanış olduq. Onlara xoş niyyətlərimizi, arzularımızı ifadə edərək yenə də yolumuza davam edirik. Gedirik. Görək hara gedirik. Balaca dar yollar ilə gedirik. Pittinin ərazisinə arxa tərəfdən, bayaqlar qarşı tərəfdən
Getmişdik buraya gəlməmişdən öncə. Sürətimizi zəiflədirik səbəb qarşımızda hərəkət edən yoldaşlar var. Deməli, Baboli Gardens'dayıq. Palazzo Pitti, yəni Pitti Palace. Artıq Palace sözü də bizim dilə oturuşmuş sözdür. Buradan düşərkən mənzərəni belə şəkildə çəkməyə məqsədə uyğun bilirəm. Sizə göstərim. Mən bu binanın qarşı tərəfində digər istiqamətdən dayanmışdım. İndi isə bu şəkildə yuxarıdan aşağı düşərək çəkiliş aparıram. Sumkalar yorulmu? Yorulmuş sayıla bilərik. Yəni yorulmağı hər günə aldırmırıq. Günə ortalama bir ağrılar bəlkə də qeyd etmişəm. 25.000 addım minimaldır, daha doğrusu ortalama deyil. 25.000, 30.000, 38.000 attığım gün olub. Belə maraqlı. Palace Pitti. Bunların arxasında heykəlciklər var. İndi orada restavrasiya gedir. Bax, eynən buradakı kimi heykəlciklər var. Burada belə bir yazılı güllə kimi deyə, bundan nə deyirlər, sütun deyə, nəsə elə bir şey var. Əgər sizə də bu görüntülər xoş təsir bağışlayırsa, kommentlərdə fikirlərinizi bildirə bilərsiniz və yaxud növbəti səfərlərin hara olmağını istəyirsinizsə bildirə bilərsiniz. Fontana del Carpiofo. Belə bir fontan. Aşağı düşmək uzun bilmirəm. Əlavə enerji sərfiyyatı kimi baxıram. Çünki bina içi hissələr mənə elə də maraqlı deyil. Sizə maraqlı olsa kommentlərdə bildirin. Növbəti səfərlərimizdə nəzərə alarıq. Hərəkətlənirik. Gedirik. Çox gözəldir. Bir tərəf yaşıllıq, bir tərəf binaların başladığı yer. Çox super. Balaca dostlarımız ekskursiyaya gəlirlər. Qabaqda öz müəllimələri gedir. Hansısa Avropa ölkəsindən məktəblə gəlirlər elə bir. Zamantan ekskursiya elədim. Yerə bax. Düşdü. Daha sonra bitsə. Gözəl yer. Çox füsunkarda, çox həddindən artıq çox füsunkarda. Düşünürəm burada biraz əyləşsə, rahatlansaq yaxşı olar. Bax. Həm də bir qədər bu gözəlliyi seyr etmiş olaraq. Baboli bağlarında gəzməyə davam. Burada belə bir sakit, hal-hazırda işlək olmayan fontan var. Gedirik. Gözəl odur ki, bilmirəm hara gedirəm. Amma gedirəm. Ördəkləri görürük. Öz keflərindədirlər. Ördəklər. Burada. Hal-hazırda işlək olmayan daha fontan var. Gözəl bir görünüş. Bəlkə ki, bura bağlıdır. Ona da bağlı olmasaydı biz oraya keçid edərdik. Gəzməyə davam edək. Çox istərdim orada şəkil çəkdirim, amma qaydaları pozmaq istəmirəm. Buradan 3 yerdən oraya keçid var. Üçü də bağlıdır. Və yolumuza davam edirik. Belə bir mənzərə ilə qarşı-qarşıyayıq. Yıxılmasaq çəkəcək. Düşək buralara. Qızılgüllər oxşayır, qızılgülə klasik pozqa deyirlər, ona oxşayır. Burada gül. Yeni cür. İnsan burada azar. Yollar elə fırlayıb enir, aparır insanı.
Deməli, bir ki Santa Maria Maddalena, gördüm Babelo. Digər məlumatlar var. Noxlağa vaxt sərfləmirik. Dikanlar batdı. Şumlanıb yerlər. Biz yolumuza davam edirik. Niyə belə pilləkən? Bilmirik. Fırana gedirik. Fransız xalqı keyf edir. Özləri üçün. Biz isə yeriyirik. Hələ də dayanmadan yeriyirik. Bağın bu hissəsindən çıxırıq. Digər hissəsinə doğru yol alırıq. Gözəl mənzərəli ara yerinə gəlirik. Çox gözəldir. Aşağıya doğru düşürük. Gedirik. Gözəl bir mənzərədir. Dardıcığırla irəliləyirik. Gölgəli. Ara sıra günəş işığı düşən cığır ilə yüz aşağı yeriməkdə yorur. Çünki içində yük ətaliliyə görə yüz aşağı vurur. Çünki çantamın bel dəstəyi yoxdur. Onu nəzərə almamışam. Amma problem deyil. Yəni artıq bağın digər hissəsinə çatırıq. Yuxarıdan çəkiliş etdiyim bu hissə indi isə aşağıdan edirəm. Burada xoşbəxt ailə fonu görsənir. Ata, ana, uşaq arabasında uşaq və ondan bir qədər böyük olan sevincə ora-bura qaçıb tullanan həqiqətən də çox xoş təsir bağışlayır. Boboyli bağlarının mənzərəsindən doymaq olmur. Burada belə bir şey var. Dostlarımız sığır bağır salırlar. Burada məktəblilər hoqqa verir. Səsləri götürüb aləmin küləkli hava, ara sıra dəyən gün, güllərin zəif gələn ətri çox gəlmir. Yəqin mövsümlə əlaqədardır bu. Və biz yenə də yeriyirik, irəliləyirik. Ingresso Giordano di Babbonia'nın içində belə bir monument görürük. Gəlirik. Buranın axırına. Üzü yuxarı bu sığır bağır salan məktəblilərə doğru qalxırıq. Artıq bir neçə saat keçir. Boboyli bağlarında hardasa 2 saatdan çox. Gəz qurtarmır. Evlərin belə füsunkarı mənzərəsi var. Boboyli bağlarının kənarındakı evlərin. Ara sıra belə bağın içində elə bir ki toplantı yeri kimi yerlər var. Sizlik. Düşünürəm ki belə bağlar Azərbaycanın bir çox rayonunda salmaq olar. Çünki hazırdır. Misal üçün Zaqatala, Balakən və yaxud Qax və yaxud Astara belə bir bina görürük. Bir qədər də qarşıya doğru hərəkət edirik. Yer asfaltdır və çınqıldır. Gəzməyə davam. GoPro'muzun elektrik mənbəyi bitmişdi. Aha, və dəyişdik. Sonuncu batariyada burada əyilib keçməliyik. Dediyim kimi elə gözəl bir məkan var. Uzanaram mı? Uzanaram. Səhərdən neçə saatdır gəzirəm. Otların üzərində uzandıq burada. Çox insan belə uzanıb. Biz də uzandıq. Bir qədər mürgüləməyi düzgün bilirəm. Bir qədər mürgülək. Günün şüaları üzərimizə düşür, qızdırır bizi. Ayıldıq artıq. Gün gözümüzü çıxartmasın deyə papaqdayıq, ona görə üzümüzü görsənmək. Yavaş-yavaş aylaq. Elə çox yatmadıq, 5-6 dəqiqə mürgülədik və yolumuza davam edək. Yolumuza davam.
belə deyək. Əsas sumkanın belimizdə yaratdığı ağırlıq səngidir. Ona görə yolumuza davam edə bilərik. Gözəl gündür. Çox xoş təsir bağışlayır. Beynimdəki bütün zədəli neyronlar yavaş-yavaş aradan qalxır, sıradan qalxır, sıradan çıxır. Əvəzinə isə yeni formalaşmış neyronlar gəlir. Bunu hiss edə bilirəm. Beynim daha sürətli işləməyə başlayıb. Hatta deyərdim, belə bir günəşə də baxaq sizinlə bərabər. Yavaş-yavaş duraq. Durduq. Baxaq, üstümüz yaşıl olub mu? Xeyr. Amma belimiz elə bir biraz nəm olub və davam edək. Yoldaşlar burada qəşəng yatırlar. Bizim də vaxtımız çox olsaydı, çox rahat şəkildə yatardıq. Amma getməliyik. Yatmaq ərazisindən həmən çıxandan sonra bu tərəfdə də yatmaq ərazisi var. Həmən çıxandan sonra burada biz görürük Fontana de Oceano Delisola adlı fontanı görürük. Burada yüzən balıqları görürük, heç kim tutmur. Qəşəng balıqlar da ilin bu vaxtı qəşəng sazana oxşayır. Qeyd edirəm ki, bir daha Boboli Garden'da hangi Giardani de Boboli İtalyanca eğer düz telaffuz ettimsə yəni Boboli bağlı belə gözəl bağdır. Single tiketin giriş qiyməti 10 eurodur. Yəni bir dəfəlik giriş. Bir illik aktiv olan bilet 25 eurodur. Bu arada bura bitti. Qalasıyla onunla beraber, yani onun da giriş icazəsi olan o bir qədər bahaydı. Buradan fərqli çıxışlar var. Usquita çıxış deməkdir, yəni exit. Porta Romana, Prato della Colonia, Meadow of the Columns. Deyir ki, be careful not to fall and watch out for kids. Limon house haraydı ki? Ha, ora baxmışıq mən house'a. Bu da yatmaq yerləri soğulsa. Artıq buranın adını yatmaq yerləri qoyduq. Davam edirik. Yekə yatmaq yerləri. Həqiqətən quşlar dili cəhcəh vurur. Güllərin həfif ətri gəlir. Hafif meh vasitəsilə çiçəklərin ətrini hiss edirik. Burada belə bir meydan var. Burada da bir qədər uzanaram. Galeri degli kuzu. Sumkamızı çıkarttık, koyduk. O eynəyim düştü. Canı sağ olsun. Gün şəfəqlərin sizin üzərinizə vurur. Nəm olan mühitdə bu çox xoş təsir bağışlayır. Biləsiz, Boboli Garden'da Giardano del Cavaliere deyilən bir hissəsi var. Ona İkin yerdədir. Çox az adam görüb gedib. Buranın İtalyan işçisindən soruşdum yolu. Təbii ki, İngiliscə yetər qədər bilmirdi. Bitər dedi ki, bu yolla qalx yuxarı. Mən də bu yolla qalxıram yuxarı. Sonrasına Allah kərimdir. Gün amma bura çox gözəl olur. Çox ağır. Biz yuxarı qalxaq. Yoldaşlar voleybol oynayır. Stressiz. Varam da belə gəncliyə. Həyat qurumaqla bağlı bir stres yaşamırdım. Nə var edir belə yaşamaq. Buradan elə bir ki, Julius Caesar'ın taxtına çıxırıq. Belə görsənmir. Baxa görə bu arada nə var? Muskita bizə lazımdır. Aha. Belə qalxmaq daha məqsədə uyğundur. Bağı görəsən, kim içinsə salıb, o vaxt ağaclarda kərtənkələ falan görmək olur. Hadi baba, kərtənkələ hoqqa veriyor. Biz yuxarı bir
Qalx görün. Bu kimi yatmışdıq. Artıq bugün hələ günün yarısı tamam olmayıb 16.000 addım keçmişik. 16.000 addımdan çox addımlamışıq. Yəqin bu bağdan çıxanda artıq 18-19 min olar. Güclü kalori yandırırıq. Bir həm ziyarət, həm ticarət, həm səfər edirik, həm də artıq çəkimimizdən yavaş-yavaş azad oluruq. Həqiqətən bu 5 gündə dəqiqdir ki 2-3 kiloqram arıqlamışam. Biz isə nəfəsimiz kəsilsə də qalxırıq çünki başqa yolumuz yox. Salamlayırıq. Necə dik oldu o yəqin ki görsün deyil. Bunlar nə vəcə sumkasızlar. Bizim isə bu boyda bir sumkamız var. Bel çantası. Təqribi 10 kilo, 10 kilograma yaxındır. Əsl İtalyan palıtkasında bir dahi. Gedək görə Jordana del Cavieri adlı yeri tapa bildik. Parkın daha bir işçisini görsəydik, ondan da soruşardıq. Bildiyiniz elə bir dağ qalxında bu qədər dikiliyi 12% deyəsən. Nə yazılmışdır? Bəzi yerdə 12, bəzi yerdə 9%dir. Sən gedib çata biləcəksən. Bunlara şəxsə düşüb aşağıdan da çıxırlar. Biz isə tam əksinə düşüb yenə də qalxırıq. Artıq 30-40 metrə qalır. Mən qabağa gedirəm, sumkam Belçandan məni arxaya doğru aparır. Amma oraya mən qalxırıq. Artıq düşünürəm bir qədər nəfəs ala bilərik. Həmçinin buradan çıxmağa dəyərmiş. Mənzərə deyirəm sizə. Florensiya bütün ayağın altında. Hələ gənclər sağlamlıqlarına ziyan vurur. Biz aşağıdan keçmişik. Evet, güllərin gözəlliyini görək və Florensiya. Gözəl Florensiya. Həqiqətən gözəl, çox gözəl Florensiya. Möhtəşəm. Ləkçəli. Belə bir sanat əsəri. Yox, görək. Nəsə baxanda Bukarəş, Germaniya. Doğru. Hərdə dikçiyirə. Latındandır. Bronzdandır. Devam edirik. İşçi axtarırıq. Lazım olan bağı bizə göstərsin deyə. Ağaçlara maraqlı budayırlar burada. Elə bir ki, banzai əmələ gəlsin deyə düşünürəm. Ucların budayırlar. Kənarlara versin bazardıq qədər. Əlinə toxunma olmaz. Toxunmuruq. Nəsə var burada, quyudur. Toxunmuruq. Del Cavalieri. Aha, deyəsən tapdıq. Palazina del Cavalieri. Belə bir şey olmalıydı. Del Cavalieri. Okey. Biz hardayıq. Cırıb dağıdıblar. O kesmişik. Palazina del Maridina. Palazina del Cavalieri. Bura gelməyə çalışırıq. Gedək. Gedək. Görək əsasımızda, başımızda külək dağıdıb. Zaten yavaş-yavaş gedirik. Palazina del Cavalieri. Artıq qeyd edim ki, haradasa saat 1-in yarısından təqribi buradaydıq. İndi burası adıyla 4-ün yarısı. Azərbaycan saatı ilə isə 7-in yarısıdır. Təqribi 3 saatdır. Bu deməkdir ki, biz buralardayıq. 2 dəqiqəlik ayaq məsafəsi var. Gedək, nə görək. Yenə də yuxarı qalx. Yenə də yuxarı. Çində sumka ilə, çanta ilə çox çətin olur. Belə bir yumru yer. Yəqin Palazina del Cavalieri deyilən hissə yuxarıdadır. Qalxaq. Cavalieriyə getməmiş
Daha hündür bir yer tapdığımıza göre buradan da çataq balaca nədir? Kavalieri. Belə bir fontan içi qəpiklərlə dolu yağmurlar. Biz böyle şeylerin adam olmadığımıza göre şimdi gül çiçək azdır, mövsümlə əlaqədar olaraq fontanla belə bir şey. Zinat değil, Cavaliere. Really? Var hamısı Did you stay like on a yaşıl olabilir. Yeah, that's like a little chateau. Kruk. Atı. Çeşil. Buradan da bir görüntü götüreyim. Deyib ki, mövsüm vaxtı gəlməmişik, yoxsa bunlar hamısı şəkillərdə baxmışam, çox gözəl çiçəklənir. Gəzmədiyimiz yeri qalmadığına görə artıq yavaş-yavaş çıxış axtarıb, bura bir rəsə labirint kimidir, çıxış axtarıb çıxışa doğru irəliləyirik. Belə Baboli bağı. Deməli, buranın ayaqları aşağıdan çəkmişdim, indi elə yuxarıdan keçmişkən bu Çəngəl və nə bilim nə adlı fontanın çıxışı deyil, bağlıdır. Çox yaxınlaşmaq kiraəti yoxdur. Nisbətən yaxınına gedib orada çəkəm. Dediyim kimi, baxın ağacları banzai eləyirlər elə bir. Söküntü təmir işləri gedir. Amma qoy düşsün. Bu rakusdan da Florensiya şəhərinin görüntüsü olmuş olsun. Heç olmasa bu videoda da bir dənə söz öyrənin. Uscita İtalyan dilindən tərcümədə çıxış deməkdir. Bunu 2 il əvvəlcədən bilirəm. Dediyim kimi, başqa mövsüm gəlsəz, bura gəlməyiniz məsləhətdir, çox məsləhətdir. Neysə, biz getdik Uscita'ya, yəni Exitə, çıxışa doğru gedirik və Baboli bağları ilə sağollaşırıq. Baboli bağlara qeyd edim ki, İtaliyanın Florensiya şəhərində, şəhər mərkəzinə elə də çox uzaq olmayan yerdədir. Heç nə, Baboli bağları barəsində videomuzun sonuna gəldik. Növbəti və digər videolarımıza digər yerlərlə bağlı çəkilişlərimizə baxa bilərsiniz. Həmçinin İtaliyanın mədəniyyəti, tarixi ilə bağlı olan bir çox videolara da. Sağ olun, növbəti videoda görüşənədək abunə olmağı və fikrinizi bildirməyi unutmayın.